Azərbaycan Qarabağda quruculuq işlərini genişləndirdikcə Ermənistanda tanınmış adamların hakimiyyətə yönəlik tənqidləri daha da artır. Açıq görünür ki, erməni cəmiyyəti xüsusən də revanşist düşüncədə olan şəxslər görülən bu işlərin miqyasından vahimələnir. Onların bu yöndə narahatçılığı get-gedə artır. Bu dəfə erməni siyasi icmaçı Xaçaturyanın səsləndirdiyi fikirlər diqqəti cəlb edir. O deyib ki, son 30 ildə Ermənistan ancaq dağıtmaqla məşğul olub. Arsaq günü deyirsiniz. Bəs belə bir günü keçirmək üçün siz nə etdiniz? Baxın, indi orada Azərbaycan nələr edir. Baxın və utanın. Müasir yollar çəkilir, infrastruktur bərpa edilir. Artıq hava limanı fəaliyyətə başladı. Bəs bizim hökumətimiz 30 il ərzində arsaq üçün nə edib? İrəvan bu 3-10 illikdə Qarabağda bir işdə görə bilməyib. Bir dövlət də qondarma Dağlıq Qarabağ Respublikasını rəsmən tanımadı. Ümumiyyətlə, Ermənistan orada heç bir şey tikmədi, ancaq taladı, dağıtdı. İndi Qarabağda Azərbaycan fəal tikinti işləri aparır. Aeroportlar, mehmanxanalar, tunellər tikir. Bütün bunlar Ermənistanın əvvəlki və hazırki hakimiyyətinin dırnaqarası fəaliyyətinin real göstəricisidir. Erməni tərəfinin bu müqayisələri göstərir ki, onlar aradakı fərqi daha yaxından görürlər. Bunu gördükcə separatçıların əsl niyyəti ortaya çıxır. Sözü gedən məsələ ilə bağlı fikirlərini Bakı Xəbərlə bölüşən şərqşünas Seyid Cəmal Əzimbəlinin fikrincə, ermənilərin belə xoflanması hələ qabaqdadır. İşğaldan azad olunan ərazilərimiz cənnətə çevrildikcə onda dəli olmağa başlayacaqlar. Zaten bu proses start götürüb. Ermənilər gördülər ki, necə çətin dağlıq ərazilərdən Şuşaya zəfər yolu çəkildi. 100 kilometrdən artıq keyfiyyətli yolun qısa müddət ərzində çəkilməsi qarşı tərəfi dəli edir. Çünki onlar bunu xəyal belə etmirdilər. Erməni ictimai-siyasi xadimləri yaxşı bilirlər ki, quruculuq işləri genişləndikcə məcburi köçkünlərin öz doğma yurt yuvalarına qayıtması sürətlənəcək. Bu isə öz növbəsində reinteqrasiya prosesini gündəmə gətirəcək. Bir növ təbii olaraq bunun üçün zəmin yaranacaq. Onlar bunu hiss etdikləri üçün belə təşvişlədilər. Çünki yaxşı bilirlər ki, ermənilər demoqrafik göstəricilərə görə azərbaycanlılara uduzur. 30 ilə yaxın dövr ərzində torpaqlarımız işğal altında qaldı. Bu müddət ərzində ətraf 7 rayon tamamilə məhv edildi. O cümlədən Dağlıq Qarabağdakı azərbaycanlıların yaşadığı kəndlər dağıdıldı. Qarşı tərəf elə bilirdi ki, Azərbaycan bu səbəbdən Qarabağ qoyulan əraziləri geri almaq istəməyəcək, yaxud da işğaldan azad etsə də bərpa edə bilməyəcək, çünki dağıntıların miqyası çox böyük idi. İndi isə bu gözləntilərinin tam əksi baş verdiyinə görə ciddi təşviş içindədirlər. O yüzdən də belə tənqidlərin sayı artır.